Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Aşık Namiq Fərhadoğlu döyülüb. Oxu.az haber verir ki, hadisə Nəsimi rayonunda yerleşen Zabitlər Parkında baş verib. Belə ki, Aşık Namiq parkda gezen kadına söz atıb, nəticədə kadının oğlu onu döyüb. Daha sonra her iki şəxs bir-birindən Nəsimi rayon polis idarəsinin 21-ci polis bölməsinə şikayet edib.